sinus A-ya nəzərən digər trigonometrik nisbətləri yazın. Gəlin, asan birindən başlayaq. Sinus A-ya nəzərən yazaq. Şərtdə bütün nisbətlər istənilir. Amma yenə də bundan başlayaq. Daha sonra kosinusa keçək. Deməli, kosinus A bərabərdir. Gəlin, belə yazaq. Kosinus A bərabərdir. Sinus 90 çıxılsın A. Bu əslində sinus A-ya nəzərən deyil. Bu, hansısa 90 çıxılsın A bucağına nəzərəndir. Əgər A 30 dərəcə olsaydı, onda bu sinus 60 dərəcə olardı. Əgər bu hansısa bir bucaq olsaydı, məsələn, sinus 40 verilsəydi, bu sinus 50 olardı. Hansı ki, sinus 90 çıxılsın A-dır. Bu əslində biz istədiyimiz deyil. Baxmayaraq ki, qısa görünür, biz bunu başqa bucaq yox, sinus A-ya nəzərən yazmalıyıq. Bu səbəbdən də trigonometrik ifadələri yadda saxlamalıyıq. Hansı trigonometrik ifadə kosinus A və sinus A-nı əlaqələndirir? Bu, kosinus kvadratı A üstə gəl, sinus kvadratı A bərabərdir 1 ifadəsidir. Bu, bunların ikisini əlaqələndirən ifadədir. Burada kosinus kvadratı A var və biz onu sinus kvadratı A-ya nəzərən tapa bilərik. Gəlin tapaq. Deməli, hər iki tərəfdən sinus kvadratı A çıxırıq. Bu tərəfdə kosinus kvadratı A var. Kosinus kvadratı A bərabərdir 1 çıxılsın sinus kvadratı A. Hər iki tərəfdən sinus kvadratı A çıxandan sonra kosinus A nə olacaq? Kosinus A... Kosinus kök altda 1 çıxılsın, sinus kvadratı A olacaq. Düşünə bilərsiniz ki, əgər kosinus kvadratı A 1 çıxılsın sinus kvadratı A-ya bərabərdirsə, onda kosinussa mənfi ola bilməz. Burada müsbət və mənfi işarələrini qoymalı deyilik. Bir sözlə, əgər kosinus kvadratı A 4-də 1-dirsə, onda kosinus A 2-də 1 ola bilər. Bu, həmçinin mənfi 2-də 1-də ola bilər. Deməli, burada müsbət və mənfi işarələri olmalıdır. Əgər belə bir üçbucaq, düzbucaqlı üçbucaq verilibsə və bu bucaq A-dırsa, onda kosinus A bu uzunluq bölünsün, bu uzunluq olacaq. Bu uzunluq müsbət ədəddir. Bu uzunluq müsbət ədəddir. Deməli, bu uzunluq bölünsün, bu uzunluq da müsbət ədəd olacaq. Bu kosinus teta və ya kosinus A-dır. Biz əvvəlcə trigonometriyanın başlanğıc formasını seçirik. Kosinus, üçbucağın bu tərəfinin bu tərəfinə nisbətidir. Bu, həmişə müsbət olacaq. Çünki bu və bu müsbətdir. Amma sonralar trigonometriyanın tam versiyası ilə tanış olanda biləcəksiniz ki, kosinus mənfi qiymətdə ala bilər. Çünki bu, uzunluqların nisbətidir və müsbət qiymətdir. Əslində isə kosinus, sinus, tangens bunların hamısı mənfi qiymət ala bilər. Gəlin, kosinus A-nın nə olduğunu bir daha deyək. Kosinus A kök altda 1 çıxılsın sinus kvadratı A-dır. Kök altda 1 çıxılsın sinus kvadratı A-dır. Yəqin ki, bunu çox istifadə edəcəksiniz. İndi isə tangens A-ya keçək. Çünki bizdə artıq sinus var. Qarşılıqlı tərs ədədləri tapmaq asan olacaq. Digər üçü bunların sadəcə qarşılıqlı tərs ədədləridir. Deməli, bunu artıq istifadə etdik. Deməli, biz artıq tangens və sinusu əlaqələndirən ifadəni bilirik. Bu tangens A bərabərdir, sinus A bölünsün, kosinus A-dır. Burada sinus A var və kosinus A-nı sinus A-ya nəzərən tapmalıyıq. Biz artıq onu tapmışıq. Gəlin bundan istifadə edək. Deməli, bu bərabərdir, sinus A bölünsün, kök altda 1 çıxılsın, sinus kvadratı A. Sinus kvadratı A. Bu qədər. Gəlin burada xətt çəkək. Digər üçü sadəcə qarşılıqlı tərs ədədlərdir. Bunlardan ən asanı kosikans A-dır. Kosikans A bərabərdir 1 bölünsün sinus A. 1 bölünsün sinus A. Sekans A 1 bölünsün kosinus A-dır. Burada sadəcə 1 bölünsün bu ifadəni yaza bilərik. Kök altda 1 çıxılsın sinus kvadratı A. Davam edək. Tangens A-nın qarşılıqlı tərs ədədi kotangens A-dır və bu, bunun qarşılıqlı tərs ədədinə bərabər olacaq. Kök altda 1 çıxılsın sinus kvadratı A bölünsün sinus A. Deməli, digər trigonometrik nisbətləri taparkən sadəcə ikisini tapmalısınız, çünki digərləri qarşılıqlı tərs ədədlər olacaq.